İşte bu partiyalar da lap bezdirirler bizi. Niye dalaşırlar? Niye birbirini kırırlar mesela? İşte siz Facebook'ta. Cemre'nin yuvarına daha çok bir yazılır. Çok herkes Musallat'la Cemre birbirini kırır. Mesela daha bu bir de şey. Bey, sen hansı partiyanı düşünürsen? Mesela şu falan partiyalar. İşte çık o partiden gel işte mayın içinden meşgul ol. Daha perspektifli. Öyle değil mi? Böyle, böyle suallar da var. Ama bunu bir tane hayatı argümentten gelen biz özden keçirde şöyle ne kadar esas olur. Partiya nədir? Bayaq başla dedim. Eyni cür fikirləşən çoxlu adamın birliyidir. Elə nə qədər çoxdursa, o qədər böyükdür, elə deyilmi? Bunu gələn canlı orqanizmlərlə müqayisə edək. Məsəl üçün, partiya fildir. Elə İctimai təşkilatın da biri elə aslandır. Bax, deyək. Biri canavardır, biri də adın sizinə qoyursuz qoyun, laf alacaqdır. Qoşam. Olsun. Yəni, o da olur. Fərd də nə bilim? O da bir canlıdır. Yəni təbiətdən görüşürük. Bütün canlılar hesab edir ki, ondan daha böyüyü onun həyatı üçün maniyyədir. Bu instinktivdir, bu şuurlu qiymətləndirmə deyil. Partiyaya pis baxmaq və xırdanın böyüyü pis baxmağı instinktiv hadisədir. Bu şuurlu hadisə deyil. Hamı hesab edir ki, onun daha güclü adam, ondan daha güclü orqanizm onun həyatı üçün təhlükəlidir. Bütün hər şeyi yeyib, basıb yiyəcək, o acından öləcək. Yəni, birinci şuur budur. O, hər şeyi əldə edəcək, bu qalacaq. Məsəl üçün, görürsünüz, siz iştirak eləmişsiniz. Məsələn, xırda partiyalarla, böyük partiyaların koalisiyasında xırda partiyaların sədə tutub deyir ki, bu partiyaların aparına qoymuram. Çünki hesab edir ki, böyük partiya böyükdür, əldə edəcək hamısını. Bunun üçün heç nə qalmayacaq. Amma məsəl üçün, qasırğa olanda, bəzi baxırsınız, görürsünüz, böyük qasırğalar olanda xırdalar nə edir? Gəlib böyüyün o tərəfində küləyin tərəf, böyüyü verib qarabaq qabağının o tərəfində gizlənirlər. Bu təxminən buna oxşayır. Çünki böyük təhlükələr olanda həmişə böyüklər qabaqdadır. Bax, sizə bir böyük misal çəkim. Bu, bəşəriyyət tarixində əksi sübut olunmayan bir şeydir. Harada sizə çəkə bilərsiniz. Buzlaşma dövründə ilk sıradan çıxan canlı hansı olur? Mamutlar. Ən böyüklər. Böyüklər. Və siz bilirsiniz ki, bir gənə susuz şəraitdə 150 il yaşaya bilir. Öz genini davam elətdirmək üçün. Amma gənənin bir faydasını görürsünüz siz? Yox. Amma ilk təhlükəyə reaksiya verən canlı hansıdır? Mamontdur. Mamont sıradan çıxır. Çünki o daha böyük təhlükəni görür və o daha böyük reaksiya verir. Və buzlaşma dövründə canlılar hansı canlının dalındadır? Çizgi filmlərində də var bu. Mamontun arqasınıza gedir. Xilas olmanın yolu mamontun arqasınıza getməkdir. Ona görə də siyasi partiyalar cəmiyyətdə bu mamont rolunu oynayır. Bundan heç cür bundan belə deyək, yaxa qurtarmaq olmaz. Cəmiyyət inkişaf edəcəksə, mütləq böyük bir partiyalar olmalıdır və bu çoxlu sayda olmalıdır. Daha bir misal. Meşəyə getmişsiniz də, hamı o orta məktəbdə yəqin ki, botanikanı oxuyur. Balaca ağac və böyük ağac. Alimlərimiz yazırlar ki, o ağac ona görə böyüdür ki, onun birisindən sonra bitir. O qoymur günəş işıqının başına düşsün, vegetasiya prosesi başa çatsın, yetişkənliyi olsun və o ağac ona görə də çox böyüyə bilməz. Elə də balaca qalacaq. Sonra başqa bir fəsildə yazırlar ki, o böyük ağac sevdaşqın zamanı o kiçik ağacın təminatçısıdır. O olmasa, onu sel aparacaq. O olsa, o çox böyüyə bilməz. Amma təbiətin qanunluğuna uyğunluğu budur ki, bu onun qarantiyasıdır, həyat qarantiyasıdır. Ola bilsin ki, böyüməyinə imkan vermir. Amma onun həyatı üçün qarantiyadır və bu dəqiq belədir. Yəni, bu mərhələdə məqsədimiz də budur ki, partiya cəmiyyət üçün önəmlidir. Və o cəmiyyətlərdə adətən kataklizmlər olur ki, sosial və siyasi mənada. Orada böyük partiyalar yoxdur.